Hər kəsə salam. Kanalıma xoş gəlmisiniz. Bugün sizə hər kəsin sevərək yediyi donut resepti paylaşıram. 250 ml ilıq süd, 100 qram şəkər tozu, 2 paçka instant maya əlavə edirəm. Mayanın həll olması üçün qarışdırıram. 1 paçka vanil, 2 ədəd yumurta sarısı, yarım çay qaşığı duz, 100 qram əridilmiş kərə yağı əlavə edirəm. Kərə yağını margarinlə də əvəz edə bilərsiniz. Qarışdırıram. 500-550 qram un əlavə edirəm. Unun növündən asılı olaraq un ölçüsü dəyişə bilər. Unu azar-azar əlavə edin. Xəmir yoğururam. Yumşaq, ələ yapışan xəmir əldə etdim. Üzərini streçləyib, isti yerdə 1 saat mayalanmasını gözləyirəm. Videolarımı bəyənirsinizsə, bəyən düyməsinə basmağı və kanalıma abunə olmağı unutmayın. Mayalanmış xəmirin havasını söndürürəm. Dəzgaha azacıq un səpirəm. Xəmiri təxmini 1 sm qalınlıqda yayıram. Gördüyünüz fiqurla kəsirəm. Bu reseptlə 22-24 ədəd donut hazırlamaq olar. Bişərkən formasının dəyişməməsi üçün donutları yağlı kağızlara qoyuram. Üzərini örtüb yarım saat mayalanmasını gözləyirəm. Mayalanmış donutları qızğın yağda və orta dərəcəli peçdə qızardıram. Dərin qazanda qızarsaz, həm ocağın üzəri az çirklənər, həm yağı qənaət etmiş olarsınız. Videolarım haqqında fikirlərinizi mənimlə rəy bölməsində bölürsəz çox sevinərəm. Üzəri üçün 200-250 qram bermari üsulla əritdiyim ağ şokoladdan istifadə edirəm. Siz də istədiyiniz formada bəzəyə bilərsiniz. Donutlarım hazırdır. Çox yumşaq və olduqca dadlıdır. Bu reseptlə hazırlasaz peşman olmarsınız. Hazırlayan hər kəsə indidən nuş olsun deyirəm.